Prinsipcə çox sakit bir insanam. Müsahibələrim də daxil olmaqla dəfələrlə demişəm ki, istənilən dövlət adamı, xüsusən də dövlətdə birinci şəxs vəzifəsini icra edən insan emosiyalarını gündəlik vəzifələrindən kənarda tutmalıdır. Əlbəttə, hər bir insanın emosiyaları var və təbii olaraq onları bu və ya digər şəkildə təzahür etdiririk. Lakin işlədiyim uzun illər ərzində yəqin ki, özümdə emosiyalardan yayınmağa imkan verən keyfiyyətlər inkişaf etdirmişəm. Doğru Xəbər Azərbaycan kanalının məlumatına görə bu sözləri Cənab Prezident İlham Əliyev Rusiyanın Milli Müdafiə Jurnalına müsahibə zamanı deyib.